Müdafiə Naziri General Polkovnik Zakir Həsənov azad edilmiş ərazilərdə yerləşən hava hücumundan müdafiə qoşunlarının bölmələrindən birində olub. Şəxsi heyət üçün yaradılan şəraitlə tanış olan Müdafiə Naziri ərazidə döyüş növbəçiliyi aparan çox məqsədli radiolokasiya stansiyaları, atıcı qurğular və digər döyüş vasitələrinə baxış keçirib. Müdafiə Naziri döyüş qabiliyyətinin yüksək səviyyədə saxlanılması, hava məkanımızın daha etibarlı qorunması, döyüş növbəçiliyinin keyfiyyətli təşkili və aparılması ilə bağlı müvafiq tapşırıqlar da verib.